Masallının böyük olatan kent sakini Mətləb Cəfərov, Daxili İşlər Naziri Vilayət Eyvazova Masallı rayon polis idarəsinin fəaliyyətindən şikayət edib. Bu barədə Mətləb Cəfərov məlumat verib. Cəfərov nazirə ünvanladığı müraciətdə qeyd edib ki, evində baş vermiş oğurluq hadisəsinin üstündən 4 ay vaxt keçsə də polis hələ də oğruları tapa bilməyib. O, nazirdən bu məsələni nəzarətə götürməyi xahiş edir. Cənab nazir, fevralın 19-u saat 20:00-da evimdə oğurluq hadisəsi baş verib. Uzun əziyyətlə mal mülkümü satıb, oğlum üçün ev tikməyə yığdığım 60.000 manat pul və evimdə ailə üzvlərimə məxsus 5.000 manat dəyərində qızıl ziynət əşyaları oğurlanıb. Hadisə barədə polisə də məlumat verdim. Evimdə müşahidə kamerası olduğu üçün oğrular müşahidə kamerasına da düşüb. Amma buna baxmayaraq hadisədən bir neçə ay keçsə də oğrular tapılmır. Mətləb Cəfərov qeyd edir ki, dəfələrlə polis idarəsində və müstəntiq Şahbala Salmanovun qəbulunda olsa da heç bir nəticə yoxdur. Mənə deyirlər ki, tapa bilmirik. Hətta əsaslandırmağa çalışırlar ki, rayonun qəriblər kəndində də analoji hal baş verib. Amma oğruları tapa bilməyiblər. Mən müşahidə kamerasının görüntülərini də polisə təqdim etmişəm. Cənab nazir, xahiş edirəm ki, bu məsələni diqqətdə saxlayasız və evimdə baş verən bu quldurluq hadisəsinin obyektiv araşdırılmasına qərar verəsiz. Əminəm ki, sizin tapşırığınızdan sonra mənə bəlli olmayan səbəbdən işə soyuq yanaşan yerli polis idarəsi özündə məsuliyyət hiss edəcək. Masallı rayon polis idarəsinin müstəntiqi Şahbala Salmanov bildirib ki, oğurluq hadisəsi ilə bağlı cinayət işi açılıb və araşdırma gedir. Mən Mətləb Cəfərovla da görüşmüşəm. Ona da demişəm ki, hazırda araşdırma gedir. Qeyd edək ki, hadisə barədə iyunun 3-də kütləvi informasiya vasitələrində məlumat yayılıb. Oğurluq hadisəsinin müşahidə kamerasına düşən görüntülərini təqdim edirik. Çox cavan uşaqlar, düzdür reis. Qıvran görürüz. Biz bu səfi mən şey oxşadıram. Bu Eminə oxşadıram, bu Emin. Yəni, bu Emin oxşadıram. Bunu mən Eminə oxşadıram. Bəlim. Sən də yönetim gidəcəyə bəlim. Özü hazırlığa mı kətəylə gəlib? Oyunun hündürdü, evin turnikə dağıtmadım. Kalkır, hələ yolcusu gələcək, o bundan da rahat kalkacaq. Öküz bu, orada bir böldü kimse. Bütün sağ sol. Sağır adam.